Herkese salam değerli izleyicilerimiz. Kanalımıza abone olup beğenmeyi ve paylaşmayı unutmayın. Eğer sizlerin satmak istediğiniz eviniz veya her hansı mülkünüz varsa bizim əlaqə saxlayabilirsiniz. Teşekkür ederim önceki izlediğiniz için. Göz haqqınızı helal edin. Değerli izleyiciler, çok güzel bir yerde, çok güzel mənzili təqdim edeceğim sizlere. Xalqlar Dostluğu metrosunda 5 dəqiqəlik məsafədir. Atın ticaret mərkəzi ve Siyahı Şadır Sarayının yaxınlığındadır. 3 otaqdan ibarətdir. Kombi vasitəsilə ev isidilir. 90 kvadratdır. Leningrad layihəlidir. Leningrad layihəli evlərdə bilirsiniz, balkonlar çox uzun olur. İndi hal-hazırda sizi evin qarşı hissəsini təqdim edirəm. Çox geniş bir balkonu var. Balkon da gözəl formada taxta dizaynla yığılıb sərgəli bir formaya salınır. Üç otaqlıdır. Qeyd etdiyim kimi kupçalıdır. 9-un 9-cu mərtəbəsidir. Heç bir daman yeri yoxdur. Ətrafında məktəblər, bağçalar və liseylər var. 251-250 nömrəli məktəblər var. Araz və Bravo Market bizim market yaxınlığındadır. Qeyd etdiyim kimi metroya çox yaxın məsafədədir. 5 dəqiqə metroya çatmaq mümkündür. Değerli izleyiciler, kanalımıza abone olup beğenmeyi ve paylaşmayı unutmayın. Kanalımıza daxil olarak her bütçeye uygun evlerden məlumatlı olabilirsiniz. Her hansı bir sualınız olarsa videoda qeyd olunan nömrəyə əlaqə saxlayıb ətraflı məlumat alabilirsiniz. Hal-hazırda otaqlar sizlere təqdim edirəm. Görüləcək heç bir şey ehtiyacı yoxdur. Bir yaşa mənzildir. Qiyməti də yerinə görə çox münasibdir. Bir daha qeyd edeyim, Siyahı Şadır Sarayı Laçın Ticaret Mərkəzinin yaxınlığında Xalqlar Dostluğu metro stansiyasına 5 dəqiqəlik məsafədə Kupçalı 3 otaqlı mənzili sizlere təqdim edirəm. Mənzil kombi vasitəsilə isidilir. Geniş balkonları var. Yer laminatdır. 9-un 9-cu mərtəbəsidir. İndi mənzilin arxa hissəsini sizlərə təqdim edirəm. Heyətində maşın saxlamaq üçün geniş ərazisi var. Hər hansı sualınız olarsa videoda qeyd olunan nömrəyə də əlaqə saxlaya bilərsiniz. Kanalımıza abunə olun. Videoları bəyənin. Bildirişləri də açmağı unutmayın ki, yerləşdirilmiş birinci elandan siz xəbərdə olasınız. Təcili və əlim yanında satılan evləri birinci siz görəsiniz. İndi sanitar qoşaqları sizlə təqdim edirəm. Gördüyünüz kimi gözəl formada təmir olunub. İndi isə hamam otağını sizlə təqdim edirəm. Burası mənzilin mətbəxidir. Təşəkkür edirəm izlədiyiniz üçün. Sağ olun. Özünüzə müğayət olun.